Yaşı 65-ə çatan həkimlərin xidməti müqavilələrinə xitam verilməsi məsələsi də Milli Məclisin bugün keçirilən iclasında müzakirə olunub. Millət vəkili Rəşad Mahmudov pandemiya dövründə bu məsələnin düzgün olmadığını qeyd edib. Pandemiya dövründə həkim çatışmazlığı özünü xüsusilə büruzə verir. Bu səbəbdən də tibb işçilərinin təqaüdə çıxması məsələsinə yenidən baxılmalıdır. Millət vəkili Rəşad Mahmudov qeyd edir ki, bugün xüsusilə bölgələrdə həkim çatışmazlığı hiss olunur. Dövlət Statistika Komitəsinin rəqəmlərinə baxdığımız zaman Bakı şəhəri xaricində Azərbaycanın bütün tibb, dövlət tibb müəssisələrinin 50%-ə yaxın ştatı 10 illərdir ki, həkim və tibb personalı ştatı boşdur. Və bu boş ikən, yəni bu keyfiyyətdən danışmırıq, kəmiyyət olaraq bu qədər problemimiz varkən, mən düşünürəm ki, belə bir standart bir şəkildə bu gündə bu hadisənin tətbiq olunması ümumi işimizə və eləcə də pandemiyayla mübarizədə böyük çətinliklər yarada bilər. Hələ-hələ bölgələrdə, dağ kəndlərində, şəhər, rayon xəstəxanalarında biləsiniz ki, bu yeni bir problem deyil. İnanın ki, araşdırıldığı zaman 40-50% ştatın az olması nə qədər böyük çətinliklər yaradır. 54 il rayonlar arası qastroenteroloji şöbənin müdiri işləyən 70 yaşlı Tariel Əhmədov deyir ki, pandemiya səbəbindən ölkədə bütün tibb işçiləri səfərbər olunub. Təqaüd olmasına baxmayaraq, Tariel həkim təcrübə və bilikləri ilə həmkarlarına kömək etmək istəyir. Koronavirus bir tərəfdən hücum edir. Ona görə də həkimlərə ehtiyac həddindən artıq çoxdur. Bu yaşımda mən də kömək eləməyə həmişə hazırım. Amma hökumətdən də bir xahişim var. Həkimləri 65 yaşdan biraz yuxarı pensiya göndərsinlər. Çünki hamının bu təkmilləşmə dövründə pensiyada oturmağı o qədər də düzgün sayılmır. Ən həkimin gözəl vaxtı 65 yaşından sonradır. Əmək məcəlləsinə əsasən dövlət büdcəsindən maliyyələşən müəssisələrdə çalışmanın yaş həddi 65-dir. Dövlət büdcəsindən maliyyələşən müəssisənin 65 yaşına çatmış işçisinin həmin müəssisədə çalışma müddəti dövlət orqanının rəhbəri tərəfindən hər dəfə 1 ildən çox olmayaraq uzadıla bilər. Çalışma müddətinin 5 ildən çox uzadılmasına yol verilmir. Aytən Əhmədova, Hacı Ömərisayev, İlkin Mirzəyev, ATV Xəbər.